Bir çoxlarınız kimi mən də məktəbdə keçirdiyim ilk dərs günümdə gözü yaşlıydım, qorxurdum, çəkinirdim. Uşaq ağlımla yeni düşündüyüm mühitə öyrəşə bilmirdim. İlk olaraq öyrədilənlərin mahiyyətini dərk etmək üçün vaxt keçməli idi. Əlimdə tutduğum qələm nə üçündür? Müəllim kimdir? Mən hardayam? Niyə buradayam? Suallarına cavab tapmaq biraz zaman aldı. Neçə yaş var? 5. Adın necə? Nicar. Böyənin nə olmaq istəyir Nicar? Müəllim olacağam. İndi isə vəziyyət tamamilə başqadır. Artıq demək olar ki, ölkəmizin bütün təhsil ocaqlarında məktəbə qədər hazırlıq qrupları var. Yevlax rayon Yuxarı Qarxun kənd tam orta məktəbində də 5 yaşlı uşaqlar sözü gedən qruplara cəlb edilir. Təhsil Nazirinin qayda qanunlarına görə həm bağça, həm də ki 5 yaş tamam olmuş, həmin ildə tamam olmuş uşaqlar məktəbə hazırlıq qruplarına cəlb edilir. Yəni burada məqsəd uşaqların təlimə cəlb edilməsində şagirdlərin həm nitq qabiliyyətinin, nitq inkişafının daha da artırılması, zehni inkişafının artırılması, ətraf aləmlə tanışlığı, yəni özünü cəmiyyət içərisində daha da rahat və sərbəst hiss etməsinə şərait yaratmaqdır. Balaca fidanlar həftənin 4 gününü burada təhsil alırlar. Gün ərzində isə zehni gərginlik tələb edən məşğələlər arasında idman dəqiqələri də olur. Həm söhbətimiz Cəmal Bərxudarov məktəbə hazırlıq təliminə cəlb olunan uşaqlarla qrupda olmayan balacalar arasında fərq olduğunu söyləyir. Bağçaya gedən uşaqla məktəbə hazırlıq qruplarında oxuyan uşaqların fərqi ən azından onun riyazi və ana dilindən olan bacarıqlarıdır. Yəni danışıq qabiliyyəti, özünü sinifdə aparmaq qabiliyyəti, söz danışmaq qabiliyyəti, fikrin çatdıra bilmək sərbəstliyi. Bunlar tərəfdən çox fərq var. Uşaqlar bizim gələcəyimizdir. Gələcəyimizi düşünmək hər birimizin borcudur. Bu cür mənəvi borcu layiqincə yerinə yetirən müəllimlərin misilsiz rolunu qeyd etməmək mümkün deyil. Uşaqları ətraf aləmlə tanışlıq, savad təlimi, idrakin inkişafı ilə, məntiqi təfəkkürün inkişafı, həm riyazi cəhətdən, həm ana dili, hərfləri öyrədəcək, səsləri, hər tərəfli, 5 yaşlı uşaqlarla hər tərəfli məşğul olacaq. Oyunlarımız var, müxtəlif oyunlar keçiririk, uşaqlar yorulmasın deyə, idman dəqiqələrimiz var. Bilmiyorum, çox gözəl təşkil olunubdur. Anam məni çağırsa, mən ona son deyərəm. Ana arasan deməsə, Azərbaycan deyərəm. Əngər yaman bir əskər, olacaqam bir yeymən. Mənim fəxrədəcək yer doğmaydı doğma vətən. Belə bir deyim var. Uşaq evin güzgüsüdür. Bu güzgünü şəffaf saxlamaq üçün şagird, valideyn və məktəb üç bucağı yaranmalıdır. Mən bu xoşuma gəlir, elə bir ki, həm uşağın dünya görüşünə, həm təhsilinə kömək eləyir. Uşaq elə bir ki, qələm tutmağı öyrənir, yazını, kitabı zadını hamısından tanış olur. Bir növ bu yaxşı haldır.